mövzudur. Məsələn bu məhərrəmliklə bağlı olan mövzularda. Böyük düşmənlər bu işləri gördülər. Böyük düşmənlər bu hilələrə əl attılar. Dünya müsəlmanları barəsində məkru hilə eləyənlər bu il məhərrəmliklə əlindən gələn mübarizə üsluplarını apardılar dünyada. Yəni o sözdəki demişdik da məhərrəmlikdə hər bir sevinç və şadlığa heç bir məhdudiyyət yoxdur. Yəni hər kim nə istəsə onu eləyə bilər. Allah Quran-ı Kərimdə məhərrəmliklə bağlı bir söz açmayıb. Bunlar lazımsız şübhələrdir. Atırlar cəmiyyətin arasına. Əgər həqiqətən İslam şəriətindən xəbərimiz azdırsa biz bu məsələləri nə edəcəyik? Dərhal qəbul edəcəyik. Bu şübhələr bizdə təsirin qoyacaq. Amma sizə anda verəm Allaha. Mən o mövzuların əvvəlində də onu demişdim. Dini camiyələr qədər şəhid məclislərində kim ürəkdən iştirak elədi? Baxın, şəhidlərin az qalıb bir ili tamam olur. İnşallah oktyabrdan artıq sentyabrın axırından, bu ayın axırından, gələn ayın əvvəlindən şəhidlərin ili başlayır. Allah bütün şəhidlərimizi İmam Hüseynə qonaq eləsin və ailələrinə də Həzrəti Zeynəbin əlləri ilə səbri versin. Bir ildir, baxın, mən təşəkkür eləyirəm. Həqiqətən o xüsusən ruhani qardaşlarıma, xüsusən məddah qardaşlarıma buna xatir. İzləyirsiniz də sosial şəbəkələrdə. Hər gün ruhaniyyət və məddahlar, şairlər şəhidlərin evindədilər. Bir qrupda mömin. Hər gün. Diqqət edirsiniz bu nə deməkdir? Bütün camiyələr demək olar ki, unudub. Daha gəldilər, 3-ü oldu, 7-si oldu, 40-ı oldu, qutardı. Bir də inşallah ilinə gələcəklər, gəlsələr. Hə? Amma baxın, dini camiyyə şəhidin nə qədər sevir bu. Hər gün təmənnasız, heç kimdən sağ ol gözləmədən ruhaniyyət, məddahlar, şairlər, möminlər şəhidlərin evlərindədirlər. Bilirsiniz nə qədər təsəllidir bu? Bilirsiniz nə qədər şəhid ailəsinə bu, belə deyim, rahatçılıqdır? Bilirsiniz bu nəyin göstəricisidir? İllərlə bu məmləkətlər İmam Hüseyindən danışıb cəmaatın qəlbində şəhadətə meyl oyadıblar. Şəhidə hörmət qoyublar. Amma dünyasından bərk yapışan heç şəhid yadına düşmür. Nə üçü, nə yeddisi, nə qırxı, nə ili. Bir hadisə idi, oldu, getdi düşündülər. Bir hadisə idi də baş verdi, qutardı düşündülər. Amma baxın, camiyənin şəhidə qoyduğu hörmətə. Ki düşmən hər hilə ilə istəyir bu yollara əl ata. Nə üçün? Çünki ahirəti yada salan şeyləri istəmir qulaqlar eşitsin. Çünki ahirəti yada salan şeyləri istəmir gözləri görsün. Ahirəti xatırladan şeyləri iyləmək istəmir. İyim belə duymaq istəmir. Şəhidlərin məclisi ilahinin, ahirətin, məhəbbətin insanın qəlbində oyadar. Ahirəti insanın yadına salar. Kafirlər istəyənlər bu şeylərin üstünü örtsünlər. İnsanlara şəhadət, ahirət, qəbir, bərzəx, növbəti aləmin hüquqların eşitməsinlər, görməsinlər, iyim belə duymasınlar. Bu şeylər heç də öz başına deyil. Onun üçün Allah müteal deyir Peyğəmbər, mən dünyada kafirlərə demişəm, dünya onlar üçün o qədər asançılıq olsun, məni xatırladan şeylərə tənəffür eləsinlər, ahirəti yada salan şeylərdən qaçsınlar. Məsumlar buyururlar ki, ahirəti yada salan şeylərdən qaçmayın, onlardan bərk yapışın. O şeylər ki, sizə ahirəti unutturur, ondan həzr eləyin, ayrılın. Bilin ki, onlar sizi düşmənçiliyə aparan və sizə nifrət qazandıran, iki dünya izzətsizlik və zillət qazandıran bir yoldur. Pərvərdigara, səni anda verirəm rəhmətinə xatir, bizə gözəl aqibət lütf elə.